İngiltere kral ailəsində doğulmuş bir uşaq olsaydınız, nələr baş verərdi? 8 yaşına qədər dondurucu soyuqlarda belə şortik geyinmək məcburiyyətində qalardın. Çünki şalvar geyinmək aşağı təbəqədən olduğunun göstəricisi sayılırdı. Evlənmək yaşına çatdın deyək. Evlənəcəyin şəxs üçün hökmdarın yazılı razılığını almaq məcburiyyətində idin. Əgər icazəsiz evlənmək istəsəydin, bu taxt hüququnu itirməyin demək idi. Kral və ya kraliçə olsaydın, xalqdan olan insanların sənə toxunması qadağan idi. Yemək süfrəsində heç kim sən başlamadan yeməyə başlaya bilməzdi. Sən yeməyini bitirib çəngəli yerə qoyduğun andan etibarən isə kimsənin boşqabında yemək qalsa belə o yeməyinə davam edə bilməzdi. Köməkçilərin arasında xüsusi bir ünsiyyət dili olmalı idi. Məsələn, kraliçə Elizabet çantasını bir qolundan digər qoluna keçirəndə bu söhbəti bitirmək istəyirəm demək idi. Çantasını masanın üzərinə qoyması isə 5 dəqiqəyə çıxırıq demək idi. Pasportsuz istədiyin ölkəyə səyahət edə, sürücülük vəsiqəsi olmadan avtomobil idarə edə bilərdin. Kral və ya kraliçanın vəfatı zamanı həyata keçirilən əməliyyat planı isə 10 illər əvvəlcədən hazırlanıb gözlədilir. Bu plan o qədər detallıdır ki, hətta saray arıçısı belə arılarının yanına gedib pətəklərə hökmdarın öldüyünü pıçıldayır və pətəklərə qara lent bağlayır. Dünyanın ən imtiyazlı ailələrindən birində doğulub. İstədiyin hər şeyə sahib olmaq lüksün varkən, nə yeyəcəyini, nə geyinəcəyini, hətta kiminlə evlənəcəyinə belə qərar verə bilmədiyin bu görünməz qəfəsdə bütün həyatını keçirməyə dəyərmi? Ona da sən qərar verərsən.